Azərbaycan ordusu daha bir şəhidini verdi. Sərbəst güləş üzrə respublika səviyyəli yarışmaların qalibi və mükafatçısı, beynəlxalq yarışların iştirakçısı Elnur Mustafayev Qubadlı istiqamətində gedən döyüşlərdə şəhid olub. O əslən Kəlbəcər rayonundan olub. Qeyd edək ki, Elnur Mustafayev Lokomotiv İdman Sağlamlıq Mərkəzində əməkdar məşqçi Rəhim və Zamin Allahverdiyevin rəhbərliyi altında güləşin sirlərini öyrənib. Biz də şəhidimizə Allahdan rəhmət, yaxınlarına səbir diləyirik. Qarabağ Azərbaycandır.